Salam, mən Sumqayıt şəhər 36 nömrəli tam orta məktəbin 2C sinifinin şagirdiyəm, Salahlı ailənəm. Sağlamlığımızı qorumaq üçün evdə qalmalıyıq. Gəlin evdə qalaq, həmkimlərimizi dəstək olaq və sağlamlığımızı qoruyaq. Evdə qalaq, sağlam olaq. Mənim həmyaşıdlarım, biz koronavirusla əlaqədar olaraq məktəbə getmirik. Bu məktəbə getmədiyimiz müddətdə kitab oxumalıyıq. Səhifə çıxıb digər insanların və özümüzün həyatını təhlükəyə atmamalıyıq. Evdə qal, kitab oxu, bil yan. Mənim də övçülərimizə və kiçiklərimizə tövsiyə edirəm ki, evdə qalaq yürüldüklərdən qorxan. Qabağın sağlam vətəndaşı olmaq üçün sağlamlığını qoru, evdə qal. Mən də müəllimlərimdən, sinif yoldaşlarımdan ötrü darıxmışam. Ancaq sağlamlığım üçün evdə qalmışam. Siz də sağlamlığınız üçün evdə qalın. Sağlamlığımız üçün evdə qalaq. Bu fürsətin nəfəs darlığıma yaxşıdır. Evdə qal Azərbaycan. Mənim həmyaşıdlarım mən Koronavirusla əlaqədar olaraq məktəbə getməyik. Bu məktəbə getmədiyimiz müddətdə kitab oxumalıyıq, çölə çıxmamalıyıq. Çölə çıxıb digər insanları və özümüzü təhlükəyə atmamalıyıq. Evdə qal, kitab oxu, bilə. Siz şagirdlər, mən evdə qal, sağlam qal şüarı ilə dərslərimlə yanaşı əlavə kitablar da oxuyuram. Bunu sizə də tövsiyə edirəm. Evdə qal, kitab oxu. güclüyük, evdə qalaq, Azərbaycanı xilas edək. Salam, biz də qoyuna virusun müsbət tərəfindən baxaq. Evdə evdə qalaq, birlikdə olaq. Mələq babamızın, ana atamızın, yaxınlarımızın diqqətini bilək. Salam dostlar, evdə qalaq. Gələcək bizim əlimizdədir dostlar, evdə qalaq, sağlam olaq. Təhlildən geri qalmayaq, bizim gücümüz birlikimizdədir, çətin cinləri birlikdə alaçaq. Salam əziz dostlar, biz sizin üçün dərsə getmiriksə, siz də bizim üçün evdə qalın. Salam əziz şagirdlər, dövlət bizi qoruyur. Evdə qal, özünü və ailəni xəstəliklərdən qoru. Biz birlikdə gözlük. Evdə qal Azərbaycan. Evdə qalaq qardaş. Hər evə sifət, hər insanın sətrini bilə. Evdə qalın. Mən də müəllimlərimdən, sinif yoldaşlarımdan öçü dağıtmışam. Ancaq sağlamlığım üçün evdə qalmışam. Siz də sağlamlığınız üçün evdə qalın. sabranlığımız için evde kalalım